suistifade ederek cinayet törədirsə, siz neden bu cinayeti, bu cinayeti müdafiə etmək məcburiyyətindəsiniz? Mən anlamıram bunu. Vətəndaş hal-hazırda gəlib baş prokurorluğa. Çıxıncağa verim, elə bilmir bundan hər şey bitti, hər şey qurtardı. Elə deyil, axır ki bunun bir sonu olmalıdır da. Mən Azərbaycan vətəndaşıyam, xarici vətəndaş deyilər ki. Vətəndaşı kim qəbul edəcək? Kim qəbul edəcək vətəndaşı? Hardan bildiniz ki o xanım da gətirdi hazır şey verdi, cavab verdi? Hardan bildiniz? Vicdanınız Allah'ınızı unutun ki, unutun ve deyin ki, eğer sen hemşe adaletsiz olmuşsan, sen gelip burada hemşe haksızlık etmişsen, sen gelip burada hemşe kanuna zid davranmışsan, kanunla hemşe, kanunla hemşe, kanunla hemşe, yok gelsin burada ben cevap strateji ben çok ora geldim, ancak cevap alamadım. Çok cevap geldim istedim, düzdü mü? Yok, ben özüyle, söz demirim. Ancak gelsinler, cevap versinler, her şeyden falan. Sizə dəymiş ziyan nə qədərdir? Bilirsiniz, mən onu dəymiş ziyanı bilsəm nə var idi ki, bildiyim. Mən onu heç vaxt bilmədim də. Çünki bir qanun ortaya qoymayıblar. Qanun ortaya qoyarlar, deyərlər ki, bax, bu sənə düşən qanundur. Bax, bu sənin haqqın, hüququndur. Bax, bir də bizim sizənə ödədiyimiz bu qanun əsasında. Biz də bu qanunları sənə deyirik ki, pozmadıq. Bax, bu qanun əsasında deyirik ki, bu, axı, o indiyə qədər mənə deyilməyib. Sadəcə, məhkəmə nəcəsi məlum olmuş ki, mənə 530 min pul yazılıb. Ödəmə tapşırığı da ortada var, pulun miqdarı da var, kimə ödənim o da var, hamısı ortada var, sadəcə istintaq getmir. İstintaq, mənim də istədiyim burada nədir? Kimə ödənilib, kim verməlidir sizin pulunuzu indi? Məmmədov Səfəli Safoğlu deyilən bir nəfərə veriblər və onun kimi bir neçə, üç nəfər başqalarına veriblər. Ödəmə, indi hamısı əzbərdən yadımda deyil, əzbərdən hamısı yadımda qalmadı. Ödəmə tapşırıqlar var da, hamısını təqdim etmişəm. Yəni, mən burada nə istəyirəm ki, gəlsinlər o ödəmə tapşırıqlar. Artıq neçə il oldu bu? 2014-2017, demək olar o 7 ildir, bəli 7 ildir, demək olar, axı belə şey olmaz ki, mən Azərbaycan vətəndaşıyam, mən haqq pozulmuş haqqımın hüququmun bərpasını istəyirəm, dəfələrlə gəlmişim. Kim qəbul edir vətəndaşı? Kim qəbul edir? Yox, qəbul edən deyil. Mən o qədər ziyanlar yaşadım, həqiqə artıq mənim etibarım edir. Ona görə çox xahiş edirəm. Vətəndaşını hazırda qəbula saldılar. Kiminlə qəbul olacağı məlum deyil.